Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Ali Məhkəmə gəncə işi üzrə təqsirləndirilən 3 şəxsin qərarında dəyişiklik edib. Hakim Şahin Yusifovun sədrliyi ilə keçirilən məhkəmə prosesində təqsirləndirilən şəxslər İrfan Məmmədov və Oktay Hüseynzadəyə qarşı irəli sürülmüş, qəsdən adam öldürmə, terrorçuluq, mütəşəkkil dəstək yaratma da daxil olmaqla 19 maddə ilə ittihama xitam verilib. Ali Məhkəmə İrfan Məmmədovu ağır cinayeti gizlətmə, Oktay Hüseynzadəni isə kütləvi ixtişaşları təşkil etmə və ya iştirak hakimiyyət nümayəndəsinə qarşı zor tətbiq etmə maddələrində təqsirli bilib və çıxardığı hökmə əsasən İrfan Məmmədovun cəzası 5 ilə, Oktay Hüseynzadənin cəzası isə 10 ilə endirilib. Xatırladaq ki, Gəncə Ağır Cinayətlər Məhkəməsi təqsirləndirilən hər iki şəxsə 18 il hökm kəsmişdi. Təqsirləndirilən digər şəxs Abbas Abbasov isə külli miqdarda narkotik əldə etmə saxlama maddəsi ilə verilən ittiham isə satış məqsədi olmadan şəxsi istehlak miqdarından artıq narkotik əldə etmə saxlama maddəsinə tövsif edir. Və onun cəzası 9 ildən 7 ilə endirilib. Bugün Lənkəran Ağır Cinayətlər Məhkəməsində hakim Cavid Səfərlinin sədrliyi ilə Kürdəmir rayon icra hakimiyyətinin keçmiş başçısı Ceyhun Cəfərovun məhkəmə prosesi baş tutub. Məhkəmədə hakim hökm oxuyub. Hökmə əsasən keçmiş icra başçısı 8 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Eyni zamanda 2 il 6 ay müddətinə də dövlət və yerli idarəetmə orqanlarında vəzifə tuta bilməyəcək. Ceyhun Cəfərov vəzifə səlahiyyətlərindən sui-istifadədə və rüşvət almaqda ittiham olunur. Lakin sabiq icra başçısı ittihamları qəbul etmir. Xatırladaq ki, o, keçən il baş prokurorluğun əməkdaşları tərəfindən həbs edilmişdi. Həbsinə qədər Cəfərov Kürdəmir rayon icra hakimiyyətinin başçısı, ondan əvvəl isə 3 il Tərtər rayonunda icra başçısı vəzifələrində çalışıb. Azərbaycan Gürüz-Qafan yolunda gömrük buraxılış məntəqəsi qurub. Bu barədə Gürüz şəhərinin vitse-meri Karo Köçəryan jurnalistlərə bildirib. O deyib ki, Azərbaycan tərəfi yolda nəzarət məntəqəsinin tikintisini başa çatdırıb və məntəqənin qarşısında İran tırları keçmək üçün növbə gözləyir. Eyni zamanda ərazidə yanacaq doldurma məntəqəsi də inşa edilir. Merin jurnalistlərə verdiyi açıqlamaya əsasən Gürüzda hərəkət məhdudlaşdırılır. Xatırladaq ki, bir müddət bundan öncə İran tırları həmin ərazidən maneəsiz keçirdi və Ermənistan üzərindən Qarabağa qanunsuz yük daşıyırdı. İran tırlarının Azərbaycanın ərazisinə qanunsuz daxil olması Bakını yolda polis nəzarəti tətbiq etməyə və tranzit yük daşımaları haqda qanunvericiliyin tələblərinə uyğun olaraq həmin maşınlardan yol vergisi tutmağa məcbur etdi. Bu məsələ İranla Azərbaycan arasında gərginlik yaratsa da bir müddətdən sonra ara sakitləşdi. İran öz yük maşınlarına Laçın dəhlizinə girməyi qadağan etdi və Gürüz-Qafan yolunun Qubadlıdan keçən hissəsindən tranzit keçib Ermənistana getməyə görə yol vergisi ödəməyi də qəbul etdi. Bugün Rusiya və Ermənistan Birləşmiş Qüvvələr Qrupu hərbi təlimlərə başlayıb. Məlumata görə bu təlimlər ildə bir neçə dəfə keçiriləcək. General-leytenant Tigran Parvanyan bildirib ki, hərbi manevrlərdə Ermənistan ordusunun xüsusi korpusu və 201-ci baza iştirak edəcək.
Rusiyanın Rəzan vilayətində fəaliyyət göstərən barıt zavodunda partlayış baş verib. Partlayış nəticəsində yanğın başlayıb. Rusiya ekiblərinin yaydığı məlumata görə zavodda 17 nəfər olub və onların 15-inin cəsədi tapılıb. Bir nəfər isə ağır yanıq xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Bir nəfər isə itkin düşüb. Və sonda şənbə gününə gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə oktyabrın 23-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub qərb küləyi əsəcək. Havanın temperaturu gecə 13-15, gündüz 17-20 dərəcə isti. Bakıda gecə 13-15, gündüz 18-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 768 mm civə sütundan 764 mm civə sütuna dək enəcək, nisbi rütubət 60-70% olacaq. Tibbi metroloji proqnoza gəlincə isə Abşeron yarımadasında metroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi mütəxəssis insanlar üçün əlverişli olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 5-10, gündüz 16-21 dərəcə isti, dağlarda gecə 2 dərəcə şaxta, gündüz 2-5 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.